Azərbaycana səfər edən bir qrup Gürcüstanlı media nümayəndəsi və blogerlər işğaldan azad edilən Şuşada olublar. Səfər çərçivəsində qonaqlar Mərkəzi Meydan, Şuşa bəyannaməsinin imzalandığı məkan, Kervansara, Natəvanın ev kompleksi, Xanqızı bulağı, Qala divarları, Bülbülün ev muzeyi, Cıdır düzü və Molla Pənah Vaqifin məqbərəsində olub, həmçinin Yuxarı Göfər Ağa məcidini ziyarət ediblər. Əməkdaşımız Günay Yelmarqızı Şuşadan xəbər verir. Günlük vətən müharibəsində tarixi qələbəmizin simvolu olan Şuşa bu dəfə Gürcüstandan olan jurnalistləri qonaq edir. Həmkarlarımız şəhərin mərkəzi meydanındadır. Bura həm də tarixi Şuşa bəyannaməsinin imzalandığı yerdir. Türk dünyasının iki böyük liderinin Şuşa zirvəsinin yekunu olaraq imzalanan Şuşa bəyannaməsinə dövlət başçıları məhz burada imza atmışdı. Sənədin erməni vəhşiliyinin nümunəsi olan Xanqızı Natəvanın dağıdılmış evinin fonunda imzalanması isə təsadüfi deyildi. Bütün dünya bir daha Ermənistanın 30 il ərzində işğal altında saxladığı Azərbaycan torpaqlarında törətdiyi vəhşiliklərin şahidi oldu. Gürcüstandan olan jurnalistlərə məlumat verilir ki, ermənilər Xanqızı Natəvanın bir vaxtlar Şuşada göz oxşayan sarayını da darmadağın edib. Vaxtıyla Şuşadakı ən gözəl tikillərdən hesab olunan saraydan geriyə qalanlar bu viranədir. Ancaq çox qısa bir zamanda bu tarixi saray kompleksi də əvvəlki əzəmətinə qovuşacaq. İşğal dövründə Şuşadakı məscidlər də Qarabağdakı digər dini və mədəni abidələr kimi dağıdılıb. Amma Şuşada yenidən qurma işləri, məscid və tarixi abidələrin bərpası sürətlə davam edir. Qonaqlar yenidən bərpa edilən Yuxarı Gövhər Ağa məscidi ilə də tanış olublar. Yuxarı Gövhər Ağa məscidi Heydər Əliyev fondunun Qarabağdakı dini abidələrin təmir bərpası layihəsi çərçivəsində Şuşada təmir etdiyi 3 məsciddən biridir. Bu məscid də ölkə əhəmiyyətli tarixi memarlıq abidəsi sayılır. Gürcü jurnalistlər Bülbülün ev muzeyində ziyarət ediblər. Məlumat verilib ki, görkəmli musiqiçinin doğulu boya başa çatdığı bu ev 1982-ci ildən ev muzeyi kimi fəaliyyət göstərir. Ev muzeyi 1992-ci ildə 1-ci Qarabağ müharibəsi zamanı erməni vandalizminə məruz qalaraq fəaliyyətini dayandırmışdı. Amma indi ev muzeyi yenidən qurulub. Hazırda binada Bülbülün muzey ekspozisiyası qurulub. Bura Şuşanın giriş qapısı sayılır. Şuşanın qala divarları vaxtıyla müdafiə məqsədi ilə inşa olunmuşdu. Müharibələr nəticəsində qala divarları dağıntılara məruz qalıb. Bugün Şuşanın giriş qapısı yenə qonaqları öz əzəməti ilə qarşılayır, bir də öz tarixi adı ilə. Bugün Şuşaya gələn qonaqlar dəniz səviyyəsindən təxminən 1300 metr hündürlükdə yerləşən Cıdır düzündən tarixi Azərbaycan torpaqlarını seyr edir. Şuşanın gözəlliyinə və təbiətinə heyran olan gürcü həmkarlarımız yenidən bu şəhərə qayıtmağı arzulayırlar. Biraz onlar gəlmişik, hələ tam gəzə bilməmişəm. Amma gördüklərimiz onu deməyə əsas verir ki, keçmişdə Şuşa çox gözəl olub. İndi də bərpa quruculuq işləri sürətlə davam edir. Bu işlərin yüksək templə aparılması əhalinin tezliklə qayıtmasına şərait yaradacaq. Ümid edirəm, bura tezliklə möhtəşəm bir turizm məkanına çevriləcək. Birinci dəfədir ki, Şuşadayam. Buraları görmək mənim üçün çox maraqlıdır. Şuşanın gözəl mənzərəsi və tarixi xüsusilə diqqət çəkir. Gözəl regiondur. Bura yenə də gəlmək istəyirəm. Şuşaya gələndə bura çəkilən yol xüsusilə diqqətimi çəkdi. Qısa zamanda bu qədər sürətli işlərin getməsi həqiqətən möhtəşəmdir. Səhər burada yuxudan ayılanda bir sözlə şəhərə vuruldum. İndi burada quruculuq işləri sürətlə davam edir. Düşünürəm ki, bura yenidən gələndə tam başqa şəhər bizi qarşılayacaq. Gürcü həmkarlarımız deyir ki, ilk dəfə bura gəlmələrinə baxmayaraq Şuşanın adını çox eşidiblər. Çünki 20-ci əsrin əvvəllərində Şuşa Qafqazın musiqi mərkəzinə çevrilmişdi və həmin dövrdə Şuşa Kiçik Paris, Qafqazın sənət məbədi, Azərbaycan musiqisinin beşiyi və Zaqafqasiyanın konservatoriyası adlandırılırdı. Gürcü jurnalistlərin şərəfinə Cıdır düzündə dostluq rəmzi olaraq gürcü musiqisi səsləndirildi. Səqvali səpav svetəpti Верна хеда каракулихо Cıdır düzü Şuşanın tarixi simvollarındandır. Bugün biz dünyaya Cıdır düzü zirvəsindən baxırıq. Bu torpaqların əbədi əzəli sahibi kimi. Və bu ucalıqdan çox böyük fəxirlə, qürur hissi ilə deyirik ki, Şuşa Azərbaycandır. Şuşasız Qarabağ, Qarabağsız Azərbaycan yoxdur. Günay Yelmarqızı, Əjdər İbrahimov, ATV Xəbər, Şuşa.